Amma o heç kəsə baxmır. Öz sevgilisini gözləyir. O xoşbaxt adam kim idi, onu heç kəs bilmirdi. Qabağında öz sevgilisinin şərəfinə ağac əkmişdi. Ancaq kimsə açansa bu ağacı kəsib. Ona görə də beləsinə qalsa qəribə yox. Tənha evdir. Deməli bu evi tənhalıqdan qutarmaq üçün o ağacı əkmək lazımdır. Amma onu geri aşıq olan adam əkər. Bəs o ağac hansı tərəfdə əkilmişdi? Bax burada. Burada? Tapmaq lazımdır. Böhrə tapmaq lazımdır. Mən indi gəlirəm. Bu nə ağacıdır? Qovaqdır. Götür, peşman olmazsan, əsl cins ağacdır. Götürürəm. Ata, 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 gəlmə. Sən çağırılır. Bunu kimin üçün almışsan? Onun üçün. Xayiş eləyirəm, kəsməyin bu ağacı, siz Allah kəsməyin. Xayiş eləyirəm, kəsməyin, yalvarıram sizi, siz Allah. Siz nəyə girsiniz? Bu ağac kimə mani olur? Onu siz bastırmısınız? Vay, vay. Bu nədir, akrat? Yaxşı, gedək, sənsiz də köməkçi çox. Axı, bu ağacın nə günahı var? Bu yazığı niyə ağladırsınız? Göz yaşlarına da yazığınız gəlmir. Barı balasına rəhm edin. O, o idi. O məni tanıdı.